Niyə mən kiməsə yalvarmalıyam? Niyə kimsə öz cibindən mənə müalicə elətdirməlidir? Ha, mən dilənçiyəm. Mən müharibəyə getməmişəm, yox, mənim hərbi şəraitim də var idi. Mənim qeyrətim dözməz getdim, heç kimə də minnət vurmuram. Heç kimə də minnət vurmuram. Bir vətəndaş kimi niyə millət vəkili gəlib mənlə maraqlanmır? Yox, o qardaşla maraqlansalar özünü yandırmaz. Niyə maraqlanmırlar, hə? Bayram Nurlu kimisi Qalenvagen də gəzir, məndən artıq oğlandı. Kimdir o? Kimdir? Yəni ki, yox, var da qardaş, vallah məndən yaxşı oğlandı bu dəqiqə o. Vallah məndən yaxşı oğlandı. Mən dədəmin yanında utanıram, başımı sallam aşağı. Amma o belə dədəsinə deyir Allah ye. Mən dədəmə deyəmirəm onu. Deyəmirəm mən dədəm onu. Deməli məndən yaxşı oğlandı da. Mən qızımdan utanıram. Əli boş evə girmək bizdir nə deməkdir? Yaxşı olanlar sizsiniz. Ay biz Allah'ın da olsun dildə baş tacıyıq. Allah- Quran haqqı dildə baş. Bundan artıq nə olmalı idi ki? Quran haqqı bir-bir hamı özünü yandıracaq. Bir-bir hamı bax belə də olacaq. Niyə? Qardaş, əvvəlki əsəb yox, əvvəlki sağlamlıq yox, mən işləyə bilmirəm. Bunlar ermənidirlər. Quran haqqı ermənidirlər. Erməni, yenə erməni bilirdin, düşmənini vururdun. Bunu vura da bilmirsən, adamı yandıran odur. Vura da bilmirsən. Bezmişik, buradayıq. Məni niyə kimsə öz cibindən müalicə elətdirməlidir, ay qardaş? Niyə? Dövlət icbari sığorta nəyə yaranıb? Nəyə yaranıb icbari sığorta? 15 gündür mən yığıram, 15 gündür mən yığıram. Hələ ambulans gəlib çıxmayıb, Quran haqqı. Hələ gəlib çıxmayıb. Qazi ilə nədir sizin qəsdi qərəzliyiniz? Nə istəyirsiniz bizdən? Nə dədəmizə güllə atmışıq? Açıq aydın deyirəm, dədəmə güllə atmısan, səninlə düşmənçilik edirəm, bizə belə işimiz. Ha, belə şey olmur ya Allah haqqı, nə bilim. Yalandan danışıb boş-boşa çənəmizi ağrıdırıq. Baxacaq biri komment yazacaq belə, biri yazacaq elə, biri yazacaq ha formanı niyə çıxartmırsınız, biri yazacaq 3 ildir müharibə qurtarıb, yox. Yəni budur. Ha budur, biz bezmişik. Millət millət olaraq nə yanımızda deyil, nə də bu məmurlar yanımızda deyil. Dünən nə kim formada məni görəndə qucaqlayıb öpən adam bu gün belə müharibə 3 ildir qurtarıb. Niyə formanı çıxartmırsan? Gedərdin sən də canını qoyardın, sən də çıxartmazdın.